Ermənistanın baş naziri Nikol Paşinyan Vayostor bölgəsində səfəri zamanı etirazla qarşılaşıb. Belə ki, o 2-ci Qarabağ müharibəsində ölən erməni əsgərlərin məzarlarını ziyarət etmək istəyib. Lakin orada ölən əsgərin doğmalarından biri Paşinyana məzarın üzərinə gül qoymağa icazə verməyərək deyib. Bu qardaşımın məzarıdır. Mənim buna haqqım var. Sizə icazə vermirəm. Həmin şəxs onu da əlavə edib ki, hökumətdən heç kim ona qardaşının meydini tapılmasında kömək etməyib.